diplomat olmaq istəyən gənc qızın arzusunun qarşısına sədd çəkilir və o, müəllim olan ata-anasının yolu ilə gedərək Lənkəran Dövlət Universitetinin filologiya fakültəsinə daxil olur. Uşaqlıq illərindən ürəyi musiqi ilə döyünən İlhamə Qasımova nəhayət xəyal etdiyi zirvəyə sahiblənir. İstedadı, bacarığı, zəhməti sayəsində o uğur nərdivanının pillələrində əminliklə irəliləyir. İlk dəfə Bakı payızı 2002 müsabiqəsində peşəkar səhnəyə çıxır. Yeni Ulduz 4 yarışması isə onun səhnə taleyində tramplin olur. Qalib olan müğənni müsabiqədən qazandığı pulla ilk evinin ödənişini edir. Daha sonra o, Almanya'da keçirilən X-Factor yarışmasına qatılır. Orada səsini bəyənən musiqi şirkətindən işgüzar təklif alır. Tanımış prodüserlə tanış olur. Müqavilə əsasında iki albumu işıq üzü görür. Kliplər çəkdirir. Almanya, Avstriya, İsveçrədə konsertlər həyata keçirir. Son illər Amerikada yaşayan İlhamənin ürəyi vətəni üçün necə qəribsiyirsə, o nəhayət qərar verir. Sürətlə keçən ömürdən qopardığı zamanı qənimət bilən İlhamə vaxtını bol-bol doğmaları ilə keçirmək istəyir və bu səbəbdən də vətənə qayıdır. Bravo! Ayda. Ne kadar alkışlasak alsın. Gördün özünü. Gördün mü özünü? Gördüm, gördüm. Keşmekeşli yollardan keçmiş yağımız gəlib çıxmış. Çətin yani yolla. Bəndim. Ama çok nəsli çətin var. Olsa da, deyim, ən bizim, ilk bir qeyd edelim ki, Bakı payızı kimin idi? 2002'deydi. Ən birinci aradan, fasilədən sonra Bakı payızı başladı. Və biz orada çıxış elədik. Bizdən sonra Tünzalə Ağayeva, Səidə Sultan artıq 2001'de qatılıblar. Yəni, belə deyək, ilk addımım yəni daha öncə olub. Ama belə deyim, Yeni Ulduzda məsələn biz Xalid biz köhnə binada onda olurduq. Atövən köhnə binası. O qədər olurdu, ora qaçırdıq, bura qaçırdıq, xəstələnirdik və mən bilirəm ki, indi deyir koronavirus var. Mən çünki son finalda 3 gün 3 nöy qalanda mən çox güclü pnevmoniya oldum onda. Aha. Onda koronavirus yox idi. Yani. Və az qala ölürdüm, boğulurdum. Doğrudan yəni təcili yardım gəlib mənə 2 saat 3 saat ayaqda və çox dəhşət. Amma mənə həkim dedi ki, sən 3 gün həkim də demə fanatıymış. Buradan mən Tahir doktorumu sağ ol deyirəm. Mənə dedi ki, sən necə belə oxuyurmuşsan yəni bu vəziyyətdə. Mənə deyir, gələn həftə sən oxuyacaqsan. Çox sağ olsun, yəni kömək elədi. Yəni o qədər əziyyət, amma yenə də o əziyyət bizə o qədər gözəldir ki, çünki bizim həyatımızda bizim arzuladığımız belə nağıl kimi bir şey baş verirdi, bildiniz necə? Yəni kim desin, mən indi çox görürəm ki, insanlar çox narazıdır, hər kəs narazıdır, hər şeydən narazıdır, deyir. Nə verirsən az gəlir, olmaz elə. Yəni biz o əziyyət də olsa mən sevinirdim, çünki mən arzuladığım bir işi görürdüm, bildiniz necə? Bəli. Yəni nə bilim, xüsusən də xaricə getməyin bir yaxşı cəhəti var. Sən nə qədər gəzirsən, bir o qədər vətənini və burada olan şeylərin qədrini daha çox bilirsən. Nə qədər orada var dövlətin də olsa, insani keyfiyyət, münasibət, mədəniyyət, kultura deyək ki, o, yəni, o başqa şeydir. Yəni, o ki, bizdə olan yoxdur, bunu itirməyək. Yəni. Təbii. Təəssüflər olsun ki, istiqanlıq ümumiyyətlə çoxdur. Bəli, yəni, inkişaf eləyirik, eləyək, amma
biz onu qoruyaraq inkişaf edək, belə deyim yəni. Mən indi bu görüntüləri izləyəndə başa düşdüm ki, yəni o qədər uğurlar əldə edən qıza bu az gələ bilərdi. O daha çoxlar, çox daha çox şey nələrsə nail olmaq istəyərdi. Amma Azərbaycan səhnəsinin sənin kimi səslərə fərdinə artıq çox böyük ehtiyacı var və biz gördüyümüz görüntülərdə istər səhnə görünüşündən tutmuş hər zaman o qamətinlə, xarici görünüşündə seçilmişsən. Yekəliyim mən belə deyim. Amma bir məsələ var ki, bugün qonaq olan şəxslər oxuduğu ifalar xarakterlərini çox yansıyan məsələlər var da. Xarici heç bir zaman deməz Zəfirə çağır, Vüqar heç bir zaman deməz, məsələn deyirəm, İlham heç bir zaman. Çünki birincilər olan insanlarsınız, yəni zamanında o qədər böyük bir tamaşaçı sevgisi qazanmışsınız ki, bu sevgi bitməz. Yəni, sən bax getdin, neçə ili fasilə verdin? 4 il oldu da. Qayıtmışsan, yenə İlhamənin yeri buradadır da, düzdürmü? Amma bu, hər kəsə nəsib olan bir şeydir. Mənə çox yazırdılar, yəni sosial mediyada nə vaxt dönəcəksiniz. Hər kəsə nəsib olan bir şeydir. Sənətçi var, bir il oxumasa, onu da olur. Və gəldiyindən sonra, qayıdandan sonra yerini tuta bilmir. Bütün bunlar dəbii ki, istedada da söhkənir. Ən əsas istedada söhkənir. İndi sənin bir ifanda istəyirən manısı var. Bir coşku olan manıdır, amma çox sevirəm manını. Gəlsin mahnı, işləyək.